Bugün Şəkinin Tarixi Mərkəzinin Xan Sarayı ilə birlikdə UNESCO-nun Ümumdünya İrs Siyahısına daxil olunması ilə bağlı sertifikatın təqdim olunma mərasimi keçirilib. Tədbirdə Şəki şəhərinin turistlərin ən çox üz tutduğu tarixi unikal məkanlardan biri olduğu vurgulanıb. Şəhərin tarixi hissəsinin mühafizəsi və inkişafının dövlətin diqqətində olduğu bildirilib. 2 il öncə verilmiş qərarın şəhərin sosial-iqtisadi inkişafına böyük töhfə verəcəyi xüsusi qeyd olunub. Hər il 7 iyul tarixinin Şəkidə şəhər günü olaraq keçirilməsi də təklif edilib. Daha sonra UNESCO üzrə Azərbaycan Respublikası Milli Komissiyasının baş katibi Elnur Sultanov Ümumdünya İrs Siyahısına daxil olunma ilə bağlı UNESCO sertifikatını Fuad Nağıyev və İlxan Usubova təqdim edib. Həmçinin Şəkidə tarixi mədəni irsin qorunub saxlanılmasında xidmətlərinə, keçirilən mədəni kütləvi tədbirlərdə fəal iştirakına və xalq tətbiqi sənətinin inkişafında xidmətlərinə görə bir qrup şəxs təltif olunub. Şəki çox önəmli yerdir bizim üçün, həm tarixi baxımından, eyni zamanda turistlər üçün çox cəlb edici bir yerdir. Və biz ona görə bu ildən etibarən biz o işləri başlayırıq aparmağa, artıq təhlillər aparırıq. Burada bir neçə yerdə, nəinki Şəkidə, eyni zamanda biz artıq 4 yerdə, bildiyimiz kimi 8 qoruq, deməli, Dövlət Turizm Agentliyinin tabelindədir. Şəkidə yaşayan insanların həm yaradıcılığına töhfə verir, birisi Şəki 2017-ci ildə UNESCO tərəfindən yaradıcı şəhər elan edilmişdir. Bu kontekstdə bu həm Şəkidə yaradıcılığı töhfə verəcək, turizmin inkişafına töhfə verəcək. Burada Dövlət Turizm Agentliyi bilirsiniz ki, əsas qurum kimi bu qoruğa rəhbərlik edir və hesab edir ki, bu kontekstdə Şəkidə yaşayan insanların həyatına, maddi rifahının da yüksəlməsinə müsbət təsir göstərəcəkdir. Daha sonra qonaqlar qoruq ərazisini gəziblər.